Vətən üçün canını fəda etməyə hazır olan qazimiz Sərxan Yolçiyev də Gəncəyə, evinə qayıtdı. Dostları, tanışları, hər bir kəs coşğu və sevinclə qarşıladı qəhrəman qazimizi. Beləcə, daha bir qəhrəmanını qarşıladı Gəncə. Gözləri dolsa da, Sərxan qələbənin qüruru ilə çıxdı sevdiklərinin qarşısına. Mən Murov Yüksəkliyə uğrunda döyüşlərdə yaralandım, oktyabrın 1-i. Döyüşün iki vaxtları indi bizim, mənim döyüş yoldaşlarım hal-hazırda Kəlbəcərdədir. Mən də çox istəyərdim ki, həmin o müqəddəs torpaqlarda olum, amma qismət olmadı. Bilirəm ki, onlar məni orada canla başla əvəz eləyirlər. Yəni, mənim ürəyim onların yanındadır. Buradan da bütün Azərbaycan ordusuna, İgid qardaşlarımın hamısına öz salamlarımı çatdırıram. Allah xalqımızı qorusun. Sərxan Yolçiyev döyüşlər başlayanda cəbhəyə könüllü gedən vətən övladlarından biridir. Bu vətən üçün çox dostumu da şəhid verdim. Yəni, onun da burada olmasını istəyərdim. Təki vətən sağ olsun, həmişə vətən üçün canımız, qanımız fədadır. Bütün şəhid qardaşlarıma Allahdan rəhmət diliyirəm, qazi qardaşlarıma şəfa diliyirəm. Vətən sağ olsun, yenə də deyirəm, hər şey vətən üçündür. Biz valideynlərimizdən qabaq bu vətən övladıyıq, öz borcumuz idi. Qismət, kimləri şəhid oldu, kimləri qazi oldu, mən öz yaxın dostumu bu döyüşlərdə şəhid verdim. Yəni, onun yoxluğuna barışmaq qeyri-mümkündür. Bütün şəhid qardaşlarım hamısı mənim və bütün xalqımızın qəlbində hər zaman yaşayacaq, onlar ölməz. 44 günlük vətən savaşı Sərxan kimi neçə-neçə igidlər tanıtdı Azərbaycana. Bugün onlar bu vətənlə fəxr etdikləri kimi biz də onlarla qürur duyuruq.